12 avqust Xəzər dənizinin ətraf mühitinin mühafizəsi günüdür. Hər il bu gün münasibətilə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin təşəbbüsü ilə Xəzər ətrafı rayonların rəsmi dövlət qurumlarının, ictimai təşkilatların və ictimaiyyətin nümayəndələrinin, nazirliyin tabeli qurumlarının iştirakı ilə maarifləndirici tədbirlər, o cümlədən təmizlik və abadlıq işləri həyata keçirilir. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin 4 saylı regional Ekologiya və Təbii Sərvətlər İdarəsi tərəfindən Sumqayıtda da aksiya keçirilib. Tədbiri keçirməkdən məqsəd Xəzər günü münasibətilə 4 saylı Ekologiya Təbii Sərvətlər İdarəsinin əməkdaşları və Sumqayıt Şəhər Təmizlik Departamentinin işçiləri ilə birlikdə Xəzər dənizi sahilində məişət tullantıları, plastik tullantılarla çirklənmiş əraziləri tapıb aşkar eləmək, aradan qaldırmaq. Bunların hamısı Xəzərin sahilində insanların sərbəst istirahət etməyinə kömək edəcəkdir. Həmçinin Xəzər dənizinin ekoloji vəziyyətinin yaxşılaşdırmasına yönəldilmiş bir addımdır. Tədbirimiz 2 gün davam edəcək. Bugün, bir də sabah. Bununla da biz Ekologiya Nazirliyinin yerli şöbəsi olaraq ətraf mühitin təmizlənməsinə, ətraf mühitin tam sağlamlaşdırmasına öz töhfəmizi verəcək. Qeyd edək ki, Xəzər dənizinin ətraf mühitinin mühafizəsi haqqında Çərçivə Konvensiyası BMT-nin ətraf mühit proqramının və digər beynəlxalq təşkilatların dəstəyi ilə Xəzəryanı dövlətlərin mütəxəssisləri tərəfindən hazırlanıb. Konvensiya mətninin müzakirələri 1995-ci ildən 2003-cü ilədək keçirilən görüşlər zamanı davam edib və 2003-cü il noyabrın 4-də Xəzəryanı ölkələr tərəfindən imzalanıb. Təsdiq olunduğu şəhərin adı ilə Tehran Konvensiyası kimi tanınan bu saziş Xəzər dənizinin ətraf mühit bütün növ mənbələrinin çirklənməsinin qarşısının alınmasına, habelə Xəzər dənizinin ətraf mühitinin mühafizəsi, saxlanması və bərpasına qulluq edir. Konvensiyada Xəzər dənizinin bioloji sərvətlərinin davamlı və səmərəli istifadəsinə, ətraf mühitə təsirinin qiymətləndirilməsinə, ekoloji monitorinqə və elmi tədqiqatlara aid müddəalar da əksini tapıb. Tehran Konvensiyası 5 Xəzəryanı dövlətin hökumətləri tərəfindən ratifikasiya olunduqdan sonra 2006-cı il avqustun 12-sində qüvvəyə minib. Sonradan bu tarixin Xəzər günü kimi qeyd edilməsinə başlanılıb. Xəzər dənizinin ətraf mühitinin mühafizəsi haqqında Çərçivə Konvensiyası onun sahilində yerləşən 5 dövlət arasında regionda təbiəti mühafizə şərtlərini və müvafiq təşkilati mexanizmi əks etdirən ilk hüquqi sazişdir.